Salam əziz abituriyentlər. Bu gün sizlər üçün ən gözəl günlərdən biridir. Yəni ki, belə deyim, imtahan verimisiz. Bu illər ərzində əziyyətlə hazırlanmısınız, dərslər üçün çalışmısınız və onun bəhrəsini topladığınız balla görürsüz və topladığınız balla uyğun da seçim eləyib gələcək öz sənət sahənizi, peşənizi seçməyə çalışırsınız və uğurunuzun belə deyək ki, bəhrəsini görəcəksiniz bu gün. Mənim demək istədiyim odur ki, çalışın, yığdığınız bala nisbətən digər ixtisas seçimlərində diqqətli olasınız. Yəni mənim balım buna çatır deyə bir şey yoxdur. Hər şeyə diqqətlə yanaşsanız və uğur əldə edəcəyinizə əminəm. Çalışın, bir sahəni yox, 1-2 sahəni onun prioritetində digər məsələlərdə də, yəni onun prioritetində digər ə, seçimləri etməklə uğur əldə etməyə çalışın. İnanın ki, siz ə, hər şey öz ə, şəxsi həyatınızdadır. Çünki bu addımı atan sizsiniz və ə, gələcəyə addım edəyən, gələcəyə addım ataraq öz gələcəyini quran, gələcəkdə özünü ə, müstəqil şəkildə görmək istəyən insanın bu gün Belə deyək ki, seçimidir. Siz bu gün hansı seçimi etsəniz, o seçim ə, ə, sizin həyatınızın istiqamətini ə, verəcək və bu istiqaməti, bu yolu tutmaq üçün biraz üzərinizdə, belə deyim ki, stressi, qorxunu, həyecanı götürün. Belə deyim ki, imtahandakı həyecan artıq sizin üçün ə, belə deyim, maraqsız olur. Ən çox həyecan indidə. Ən çox həyəcan indidir ki, yəni mən gələcəkdə hansı sahədə özümü görürəm və mənim e, gələcək həyatımdakı belə deyək ki, seçimim hansı olacaq. Çalışın, belə deyim ki, özünüzü çox həyəcanlandırmayın, e, stressə də salmayın. Biraz səbrlə yanaşın, e, diqqətli olun və belə deyim ki, daima izləməyə çalışın ə sayların dəyişməklə, sayların nisbətinə ə, diqqət eləyin. Heç nəyə görə tələsməyin. Çünki bu ixtisası seçirsən sizə, uğur qazanmaq istəyirsən sizə, səbirinizi də gözləməlisiniz. Artıq sizdən tələb olunan tək şey seçim etdikdən sonra seçim etmək üçün və ya gözləməyə səbir etməyinizdir. Seçim etməyə daha tez tələsməyin. Çünki hər şeyi gözləmək lazımdır. Bir az Məyəndə şikillərə fikir vermək lazımdır. Məsəl üçün elə insanlar var, balları bir az risklidir. İstədiyi sahəyə, məsəl üçün 5-10 bal çatmır və ə, yalnız onu düşünür ki, o sahədə inkişaf eləsin. Belə bir şey deyim. Düşünməyin ki, mən im, məsəl üçün də bu gün mən hüququ istəyirəm və hüquqa mənim 5 balım çatmir imtahan verdikdə o 5 balım da kəsirlə gəlir və mən ona qəbul ola bilmirəmsə, deməli məndən hüququ şansdan başqa heçsə ola bilməz belə bir ideyaya yoxdur. Əgər qismətində hüquqşunas varsa, sən zaten hüquqşunas olacağsan. Balın 5 balı istiyi olsa belə, misal deyim sənə, orada yer tutanların balları səndən 2 dənə aşağı ola bilər və o yerin məsələn də sayı deyək ki, sifarişdə 10 yerdirsə, 10 yerdən biri sənin olacaq. Amma ki, əgər sənin qismətində hüquq yoxdursa, Ə, özünü müəllim kimi görə bilərsən, tarixçi kimi görə bilərsən, arxeoloq kimi görə bilərsən. Yəni sənətin pisi yoxdur. Heç bir sənətin pisi yoxdur. Sadəcə, sadəcə o sənəti sevib inkişaf elətdirmək lazımdır. Yəni ə, mən bu sahədə özümü görürəm deyə bir şey də yoxdur. Çünki ola bilər ki, bu gün sən o sahədə ola bilməyəsən, amma digər sahədə daha yüksək pillələrə gedə bilərsən. Və ə, misal deyirəm sənə, bəlkə də o sahəni seçib o sahədə getsən sadə bir irəlləyişin olacaqdır, amma digər sənə qismət olan sahədə daha yüksək yerlər və daha yüksək işlər sənə nəsib olur. Yəni ə, sizə demək istədiyim odur ki, sırf mən hüquqşünas və ya beynəlxalq münasibətləri istəyirəm və ya belə deyim ki, muhasibatlığı istəyirəm, menecment istəyirəm deyə bir şey yoxdur. Bütün sahələr gözəldir. Bütün sahələr özəldir. İnsan üçün niyə? Əgər bir işi ə, istəyərə bilirsənsə və ona öz sevgini qata bilirsənsə, deməli o sahədə inkişaf sənin üçün olacaq. İnkişaf eləmək üçün nə ilə məh lazımdır? O seçdiyin sahələrə diqqət etmək və o sahəyə düşdükdən sonra o sahəni sevərə bilmək. Sevcini qoyduğun hər bir işdə uğur əldə edə biləcəksən. Çünki insan qəlbən istədiyi şeylərə daima çata bilər və onun üçün çalışmalısız. Yəni ə, çalışın, seçim eləyəndə belə sonradan nəyəsə görə peşman olmayasınız. Mən bunu istəmirdim, məcbur oxudum deyə bir şey də yoxdur. Sən seçimi eləyən zətən səndən soruşulur ki, sən hansı ixtisası istəyirsən? Əsas Misal üçün də sən ki hüquq ikinci olaraq nə hissəsən, misal müəllimlik və ya tarixçi və ya arxeoloq, fərqi yoxdur. Nə istəsən o. Nənə məh lazımdır? Bunun üçün çalışmaq, səbr eləmək və gözləmək. Heç vaxt "Mən ora düşmədim" deyə ürəyini sındırma. Çünki deməli sənin qismətində oraya və digər sahədə yüksəlmək var. Və düşdüyün sahəni sev. Seçim etdiyin sahə ilə deyil, düşdüyün sahəni sevməlisən. Mən onu bacarmadım deyə qopanmaq lazım deyil. Sən bacarırsan ki, seçim edirərsən. Birinci bunu düşünün. Bacarlığın üçün bu gün sən seçim edirərsən. Sənin bacardığını bacara bilməyənlər var və sənə qıftdəyənlər var, sənin yığdığın balı qıftdəyənlər var. Bütün bunları düşünmək lazımdır və bu sizin üçün hər hansı bir təsərrüf formasında deyil, motivasiya formasında deyirəm. Seçimin, əgər sən bu gün 400 bal yığmısan və ona görə məsəl üçün Sumqayıt Dövlət Məллиminə düşürsənsə, bu sənin zəhfin deyil. Deməli qismətindir. Hər zaman yığdığın bala görə qismətə inan və o qismət üçün də mübarizə apar və onu inkişaf elətdir. Uğur əldə edəcəksən. Uğur hər zaman səndən olacaq. Çalış işi etdikdə onu qəlbən sevib elə. İnan ki, o işdə uğur hər zaman yanında olacaq və sən hər zaman uğur qazanacaqsan. Bu gün bunları ə, deməkdə məqsədim odur ki, şagirdlər çox abituriyentlər deyək. Də əsas ə, bu il 11-ci siniflər şagird olsa da artıq abituriyentlər və onlar imtahan veriblər, seçim eləyirlər və baxıram, həyəcanları var. Belə də yəni imtahandan daha çox stres indi keçirirlər ki, hansı ixtisasa düşəcəm? Misal, düşünürlər ki, valideynim bu sahəni istəyir. Xeyr. Valideyin sənin sahəsini seçmə. Sənin valideyni gedib o işi işlənməyəcək. Baxam, Ə yaxşı eləməzdin elə. Vadiənlər var ki, sən həkim olmasan bu həkimliyi yazmalısan. Əgər sən onu sevmirsənsə yazma. Çünki sevmədiyin bir işi eləyə şey bilməyəcəksən. Vadiən sevgisi ilə iş etmə. Bu işi sən sevməlisən. Ona görə də Vadiən seçim elətdirəndə mən dedim Bir seçimi yüksəkdə yazın, sadəcə görsün. Amma həmsənin ona aid yazmayın. Çünki balığı ziyanıb özünüz çöldə qala bilərsiniz. Mənim bir e, dəhə şagirdim var idi. Yəni çox yaxşı bal yığmışdı, normal balı var idi və o çox e, səfliyi elədi, səfliyi elədi və e, çöldə qaldı. Təsəvvür eləyin ki, 512 bal yığalsan və imtahandan kəsəsiniz. Elə bir şey eləmişdi. Niyə yüksək yerləri yazdığına görə Ən doğrusu görəsə məsləhətim odur ki, valideyn seçimlərində valideynlərə hörmətim sonsuzdur. Ata anadır, boynumuzun borcudur, onlara baş əyirik. Amma peşəmizdə özümüzü sevməliyik. Çünki o peşəmizi atamadan gəlib işləməyəcək. Və ata-ananı, ana həmişə başımızın tacıdır. Hörmətini həmişə saxlayın. Ölməsizlik yerənmək olmaz. Böyükdür valideynimizdir, bizi dünyaya gətirib, bizi böyüdüblər, bizə çörək veriblər və bizim həyatda istiqamətimizi verən onlardır. Sadəcə iş inkişafında, ə, məsələtlərinə qulaq asın. Amma əgər sevmirsənizsə, valideyninizlə çalışın, dost olun, valideyninizlə yaxın olun, sözünüzü deyin. Valideyn hər zaman övladını eşidir. Mən valideynimdən çəkinirəm, qorxuram deyə bir şey yoxdur. Bunu etməyin. Valideynlə aranıza məsafə qoyduqca onlar sizdən uzaqlaşacaq və bir an görəcəksən ki, artıq söz deməyə belə qorxursan. Bu qorxu olmasın deyə valideyninizlə içsiz olun. İstər oğlan, istər qız fərqi yoxdur. Hər biriniz valideyn üçün əziz və dəyərlisiniz. Ona görə də valideynlərinizə daima yanında olun. Və onlarla içsiz olduqca uğur ə, qapısını açmaqda sizə daha çox kömək olacaq. Məni dinlədiyiniz üçün təşəkkür edirəm.